Prokurorluq və Ədliyyə Nazirliyi Bakıda 14 saylı cəza çəkmə müəssisəsində məhkumun ölümü ilə bağlı cinayət işi başlamasına dair birgə məlumat yayıb. 22 dekabr 2004-cü ildən Penitensiar Xidmətin 14 saylı cəza çəkmə müəssisəsində məhkum Babayev Elşad Səidoğlunun ölümü ilə bağlı daxil olmuş məlumata əsasən Qaradağ rayon prokurorluğunun müstəntiqi tərəfindən məhkəmə tibb ekspertizası və Ədliyyə Nazirliyinin tibb xidmətinin əməkdaşlarının iştirakı ilə hadisə yerinə və meyidə baxış keçirilib. İlkin araşdırma ilə müəyyən edilib ki, müəssisədə cəza çəkən bir qrup məhkum baş vermiş hadisədən istifadə edərək rejim qaydalarını pozub, əməkdaşların tələblərinə əməl etməyərək müəssisənin normal iş fəaliyyətinin pozulmasına yönəlmiş hərəkətlərə yol veriblər. Bununla əlaqədar Elşad Babayevin ölümünün səbəblərinin, habelə həmin məhkumların qeyd olunan hərəkətləri nəticəsində dəymiş ziyanın müəyyənləşdirilməsi məqsədi ilə müvafiq ekspertizalar təyin edilib, eləcə də müəssisə əməkdaşları və məhkumlardan izahatlar alınıb. Penitensiar xidmət tərəfindən hadisə üzrə xidməti yoxlama və müvafiq təhlükəsizlik tədbirləri həyata keçirilib. Toplanmış sənədlər adiyyatı üzrə prokurorluğa göndərilib. Qaradağ rayon prokurorluğunda faktla bağlı cinayət işi başlanıb, hazırda istintaq davam etdirilir.